Adətən yağış yağanda islanmamaq üçün dərhal özümüzü evə çatdırırıq. Vay ögünə ki, evi də su basa. Son günlər yağan intensiv yağış paytaxtın bəzi rayon və qəsəbələrində fəsadlara yol açıb. ATV Xəbərin qaynar xəttinə bundan bağlı müraciətlər daxil olub, yağışdan çıxıb yağmura düşənlərlə bağlı sujetimiz var. Gördüyünüz bu acınacaqlı mənzərə Xəzər rayonu Binə qəsəbəsi Xətay küçəsində yaşanır. Sakinlər bildirirlər ki, onsuz da bərbat vəziyyətdə olan yol yağış yağdıqdan sonra daha da keçilməz olur. Düzmüşəm yolun ortasına kubiki. Gələnə gedənə deyirəm maşınını asla sür. Padvalımız suyun içində. Xətay küçəsinin sakinləri yağışdan çıxıb yağmura düşüblər. Ərazidə vahid kanalizasiya xətti olmadığından yağış yağan kimi yollarda kiçik gölməçələr yaranır. Daha sonra həmin sular evlərə dolur. Bizim evimizin içində bu dəqiqə tərpənməli. Baxın mənə. Çəhim ilə evin içində biz gəzirik. Vedrələrlə evin içindən su boşaltmışam mən. Günlərdir yağan yağış Xəzər rayonu Şağan qəsəbəsi Nüsrət Məmmədov küçəsində də yolları keçilməz edib. Hətta qəsəbədə bir maşın gölməçənin içində ilişib qalıb. Sürücü isə batmamaq üçün maşının üstünə çıxaraq yaxınlıqdakıları köməyə çağırıb. Yağışlardan sonra buralar su dolur. Bütün qonşular, o tərəflər hamısı su içindədir. Bugünlər uşaqlar da məktəbə göndərmədim, çünki buradan keçib gəlib bilirlər. Sujet efirə hazırlanarkən Xəzər rayonu su kanal idarəsindən bizimlə əlaqə saxlayıb, artıq sözü gedən ərazilərdən yağış sularının təmizlənməsi işlərinə başlanıldığını bildirdilər və qaynar xəttimizə bunu əks etdirən video görüntü göndərdilər. Eyni problem Sabunçu rayonu Yeni Ramana qəsəbəsində də yaşanır. Mənim öz uşağım 1 kilometr belə filan buradan keçəmədi məktəbə gəlir. Buradan filan da o 1 kilometr əlavə yol qət elədi, getdi ki, mən ayağım suyun içində getməyim məktəb. Məsələ ilə bağlı Ramana icra nümayəndəliyindən bildirildi ki, problem tezliklə aradan qaldırılacaq. Qeyd olunan ərazilərdə bu problem nə zaman kökündən həll olunacaq? Bununla bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətinə müraciət etdik. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Anar Cəbrayılının sözlərinə görə, hazırda Bakı ətrafı ərazilərin böyük əksəriyyətində kanalizasiya infrastrukturu qurulmayıb. Həmin ərazidə kanalizasiya xətləri və korrektorları mövcud olmadığından belə vəziyyət yaranır. Amma gələcəkdə bu problemin aradan qaldırılması ilə bağlı tədbirlər görüləcək. Abşeron yarımadası üzrə baş plana əsasən gələcəkdə hər bir yaşayış massivində kanalizasiya infrastrukturunun yaradılması, əsas daşıyıcı kollektorun çəkilməsi, eyni zamanda tunnel təmizləyici qurğuların tikintisi planlaşdırılır. Bərbat vəziyyətə düşən qəsəbə daxili yolların təmir bərpasına gəldiyi isə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, həmin ərazilər agentliyin balansında deyil və qəsəbə daxili yollara agentlik nəzarət etmir. Sənan Bəhrəmli, Rüstəm Abdullayev, ATV Xəbər.